3. Salam əziz izləyicilər, sizlə yenə Tahir Ustadır. Mən növbəti manqal kompleksimizi təqdim etmək istəyirəm. Bizim manqal kompleksinə aiddir kürəmiz, təndirimiz, 2 ocağımız, qaz plitkamız, duxovka, 32 şişlik manqalımız, bir də qoxuna möbelimiz. Gedək ətraflı mən sizə beyanlar izah edim. Təndirimiz yüksək keyfiyyətli olan almonlu kərpiçdən tikilib. Termozərlər qapıdır. Təndirimizin ölçüsü hündürlük 1.60-80, uzunluq 1.80-dır. Əvvəlcədən sizə izah edim. Bu materialları sarayda yerləşən tikinti materialından Sənan qardaşımızdan almışam. Kərpiçləri və bütün aksesuarları. Yəqin ki, əlaqə nömrəsi olacaq, əlaqə saxlayarız. Təndirimizə keçək. Təndirimiz yenə 1 metrənin 80-dadır. Qapağıdır. İzolyasiyalı qapaqdır. Bu qapağın yerinə təndirimizi kebab kimi pişirmək üçün də istifadə edirik. Belə bir aksesuarımız var, 16 şişlikdir. Təndirimiz qızandan sonra bunu qoyuruq yerinə. Və bizim belə bir şişlərimiz var. Belə bir aksesuarımız var. Ət taxılandan sonra təndirlər salınır və yerləşdirilir. 16 şişli yerləşir. Belə. Bunu fırlamağa ehtiyac yoxdur. Hər tərəfindən pişir və qapağını qoyuruq belə. Bizim təndirimiz vıçqasıdır. Bu da əlişili görürsünüz. Dağdan metri naxışlarına işlənib. Keçək irəli. Demək bizim burada təndirimizin forsunkasıdır. Hələ ustama olunmuyubdur. Təndirimizə termometr qoymuşuq. 500 dərəcə qızdırır. Qızdıran göstərir və kürəmizə də qoymuşuq termometrdən. Bunların hamısını biz Sənan qardaşımızdan almışıq. Aksesuarlardan birlikdə. Keçək ocağımıza. Ocağımız 2 hissədən ibarətdir. Ocaq deyəndə nədir? Demək, hər qaldırın öz ölçüsünə görə kaysolarımız var. Ocaq həm odundan, həm də qazla işləyir. Bu da bunun havalandırma sistemidir. Havası küllüyü deyirlər. Keçək irəli. Burada demək, biz qaz plitkasını yerləşdirmişik. Qaz plitkasının altında bizim mini duxovkamız var. Burada pizza, toyuq, balıq, ləvəngi, nəsə pişirmək var. O da davamlı şüşədir. Yenə termometri var. İzolyasiya olunmuş qapıdır. Mini kürəmizdir bu bizim. Və kürəmizin üstündə havalandırma sistemi buradadır. Zasmanlasıdır. Bu kürəmizə aiddir. Növbəti bizim 32 şişlik manqalımızdır. Yenə həminki qabaqki işlərdə kimi işləmişəm, biraz böyük işləmişəm. Burada bir yeniliyimiz də var. Biz qoxuna möbelini kərpiçdən elədik. Komplektləşsin deyə. Demək, aşağıda molkası olacaq inşallah. Yenə qabyon, paltaryon maşinlər olacaq. Orada halogenlikin yeridir. Qalqadın polkalarımızdır. Yəni, Tahir Usta'nın əlaqə saxlamaq üçün mənim əlaqə nömrəm 070 306 17 17-dir. Gələn çəkişlərə qədər hələlik sağ olun.